Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da töreğin kıymetinde ucuzlaşma müşahidə edilir. Biqaz haber verir ki, trendin apardığı araştırma zamanı məlum olub ki, 60 qəpiyə satılan zavod çörəyinin qiyməti artıq 55 qəpikdir. Bu da çörəyin qiymətinin daha 5 qəpik uzaqlaşması deməkdir. Qeyd edək ki, son bir ayda Azərbaycanda unun qiyməti bahalaşıb. Toptan satış mərkəzində satılan 50 kilogramlıq un kisəsinin qiymətində 1 manata yaxın artım olub. Bu da ölkədə çörəyin qiymətinə necə təsir edəcəyi barədə suallara səbəb olurdu. Xatırladaq ki, Azərbaycanda unun toptan satışı ilə 23 şirkət və 1 fərdi sahibkar məşğul olur. Əksər satış mərkəzlərində qiymət artımı qeydə alınıb.